İlk növbədə futbolçularıma təşəkkür etmək istəyirəm. Çox vacib qələbə qazandıq. Ümumən birinci devredeki çıxışlarına görə təşəkkür edirəm onları. Təşəkkür edirəm onlara, təbrik edirəm. Uğurlu başlanğıcı bizim üçün 9 turdan sonra 19 xal yaxşı göstəricidir. Ümumən gəldikdə bu oyuna Turan elə bir komandadır ki, hər zaman bu komandaya oynadıqda istər məşqçi kimi oyuna hazırlaşmaq çətindir. Rəqibə qarşı uğurlu oyun planı çizmək və uğurlu oyun keçirmək hər zaman düşünürəm ki, hər bir məşqçi üçün çətindir. Eyni çətinlik də məndə vardı bu həftə. Ayxan Abbasovun savadını qurduğu formalaşdırdı komanda nəzər alsan, bilirdi ki, oyun gərgin keçəcək. Ümumiyyətlə, çempionatımız, hamı deyir, mən təkrar olsun, bir daha mən də deyim, çox gərgin və maraqlı keçir. Bir çox oyunlar bir top fərqi ilə bitir, heç kim oyunun sonuna qədər təslim olmur, uduzan komanda sona qədər mübarizə aparır, gərgin anlar yaşadı. Bugün də elə oyunlardan biri şahid oldu, yaxşı başladı oyuna, ilk hissədə fərqləndi, nəticəni inkişaf etdirmək istəyirdi. Amma rəqibin də ikinci hissənin ortalarından sonra oyununda açıq-aşkar inkişaf göz qabağındaydı. Sonra olunan dəyişikliklər 2 hücumçu meydana və biz də ondan sonra sonda son 12-13 dəqiqədə biz də 5-li müdafiəyə keçdik. Artıq rəqibin çox sayılı hücumlarını qarşısını almaqdan ötürü əlavə bir müdafiəçi də oyuna daxil etdik. Əks hücumlarımız var idi, rəqibi əks hücumda yaxalaya bilərdi, amma təsirə olsun alınmadı. Sonda nəticə bizim üçün sərfəlidir, qələbədir, çox vacib qələbədir, yenə qeyd edirəm. Çalışacaq ki, inşallah bundan sonraki ikinci, üçüncü, dördüncü devrədə də eyni uğurlu çıxışımızı davam etdirək inşallah. Üstünlüklərimiz komanda yaxşı xarakter nümayiş etdirir, istər məşqlərdə, istər oyunların. Bəzi oyunları çıxmaq şərti ilə bir neçə oyunda, o da müəyyən dəqiqələrdə çıxmaq şərti ilə ümumiyyə komandanın nümayiş etdirdi, peşəkarlıqdan və xarakterdən razıyam, işlərinə yanaşmasından. Etibarlı oynayırıq, müsbət tərəflərindən odur, amma indi maksimum çalışmalıyıq ki, rəqiblər də bizi təhlil edir, rəqiblər də bizə qarşı görürsən ki, hər hansı bir tədbirlər görürlər. Daha belə deyək, çox tərəfli olmalıyıq, hücum potensialımızı artırmalıyıq, mütləq şəkildə əlimizə düşən fürsətlərdən yaxşı istifadə eləməliyik. Son fazada ötürmələr olsun, zərbələr olsun, daha soyuqqanlı olmalıyıq, daha dəqiq olmalıyıq. Amma mən bunları hamısını anlayışla qarşılayıram. Heyətimizi nəzərə alsaq, bir çox futbolçular keçmişdə belə deyək, böyük klublarda və yaxud böyük kariyera və yaxud stabil, bəzi oyuncular çıxmaq şərtinə stabil çıxış etməyən futbolçulardır, bir-birini saymaq istəmirəm. Bunların hamısını nəzərə alsan, onlarda da o gərginlər normaldır. Yəni, mən özümlə, məşqçilərlə təhlil etdikdə, nəsə alınmayanda, hansısa məqamda gərgin olduqda mən onu anlayışla qarşılayıram. Biz özümüz də bilirik ki, hansı seleksiya eləmişik, hansı futbolçulara güvənirik. Mən həqiqətən futbolçuların potensialına güvənirəm. Sadəcə olaraq biraz zaman lazımdır ki, biraz daha çox oynasınlar, biraz daha çox bir-birinə uyğunlaşsınlar, biraz daha çox özlərinə güvənsinlər. Və təbii olaraq turnir cədvəlində ilk mövqədə, birinci mövqədə olduqda, birinci sırada olduqda bu əlavə baskı yaradır komanda üzərində. Bu 4-cü, 5-ci yerdə olarkən meydana çıxmaqla eyni şey deyil. Və görürsən ki, bəzi futbolçularımızda bu hiss olunur. Çalışırlar, istəyirlər, amma müəyyən məqamlarda həyəcanlı olurlar. İnşallah ki, onu da yavaş-yavaş atladacaq. Çalışacaq ki, imkan dərəcəsində yüksəklər onunla mübarizə aparaq. Şimdi sualımda görürsə, mənim özəl sanki qərar verməkdə bəs çətinlik çəkir. Yəni, apar topu, zərbə alınır, pas verir, pas verir, lazım olunur, dribbling eləmək istəyir. Amma futbolçu problem nədədir, yəni qərar verməkdir? Əgər bugünkü oyuna görə götürürsə, futbolçu təhlil, qiymət verirsə, Rüstəm bugün komandanın ən yaxşı oyuncusu idi. Mən fərqləndirməyə istər toplu, istər topsuz, istər müdafiənin arxasına açılmağı, topa yapışmağı, oyunu gücləndirməyi, yəni bu günləri onun çıxışına çox razı qaldım. Və belə davam etdikdən sonra düşünürəm ki, potensialını tam açacaq inşallah. Təşəkkür edirəm. Sağ olun. Eyvallah. Çox sağ olun. Kulaç istəyir mi? Ümumiyyətcə, Kulaç istəyirdi ki, iştirak eləmir oyunlarımızda. Və ya 15-20 dəqiqə iştirak edir. Son oyunda da hesabda geridə idi, məcbur bir dəyişiklik elədi, bıraxdıq onu meydana.
veyahut belediye hesabı beraber idi. Ama tam hazır değil idi ve yine de ağrılar hiss elədi. Ona göre de artık düşündü ki, daha çok pauza verir. Bizim için büyük etkidir. Belediye heyetimizde belki de en kariyerli futbolçudur. Usta futbolçularımızdan biridir. Ama şükürler olsun ki, Filipe de çok yaxşı nümayiş etdir. Oyun nümayiş etdirir. Özünü yaxşı tarafından göstərir. Bugün de asist o verdi. Ümumiyyətlə, rəqib müdafiəsində çoxlu təzyiq yaradırdı. Narahat idim ona göre 70 dəqiqə oynamışdı keçən oyun. Bu oyunda 60 dəqiqə ama dözdü. Sonda artık biraz yorğunluq hiss olunur deyə dəyişdi onu. Ondan sonra Rüstəm də hücum xəttində çox yaxşı çıxış elədi. Kulaçın zədəsi budur. İstəyirəm ki, tez, kısa bir zamanda komandaya qoşulsun. Çünki zaten hücum xəttində heyətimiz kasaddır. Ve her bir futbolcu mənim için çok değerli ve önemlidir. Biz hücumçuları her zaman görürsən ki, diqqət daha böyük olur rəqib müdafiəsi tərəfindən. Daha yaxın oyunlar olaraq başlarını qaldırmağa imkan vermirlər və müdafiəçilər daha avantajlıdır. Yəni, oyuna arxadan qoşulduqda görürsən ki, daha çox boşluq yaxalayırlar. İstər məqsəd olsun, istər qismət olsun. Şükürlər olsun ki, onlar da əllərinə düşən fürsətdən yaxşı istifadə edirlər. Qismət qeyd eləmək istəyirəm ayrıca. Yəni, bıraxdığımız qoldan sonra təbii olaraq, yəqin ki, o da özünü çox günahlandırdı o qolda. 2 dəqiqə, 3 dəqiqə içində toparlanıb o cür zərbə vurmaq üçün həm xarakter lazım, həm ustalıq. Bu günləri əsl kapitan kimi özü meydanda göstərdi ki, o səhvdən sonra qəti məyus olmadı və inamlı şəkildə cərimə zərbəsi yerinə yetirib komanda çox vacib qələbə qazandırdı. Süleyman Yo, ümumiyyətcə, biz 5 gün əvvəl oynuyorduk və nəzərə alsan ki, çox ağır oyun keçdi bizim üçün. Həmin günün meydanda olan, 90 dəqiqə meydanda olan futbolçularımız çox yorulmuşdular və bu günləri imkan dərəcəsində rotasiyalar eləmişdi. Harca 5-6 futbolçu az oynayan və yaxud heç keçən oyunda iştirak eləməyən futbolçularımız idi. Ümumiyyətcə, bizdə 14-15 fəal aktiv olan futbolçular var ki, daima heyətdə görürsə hər hansı bir rotasiyalar edirik və onlar da dəyişik olarkən hər hansısa bir zəif çıxışla və yaxud zəif performansla bağlı deyil. Bəzən görürsən rəqibə uyğun taktiki gedişat edirik, bəzən görürsən ikinci hissəyə daha çox ümidli oluruq ki, bu oyun üçün ikinci hissə qorasaq 30-40 dəqiqə çox xeyir verər bizə. İstər Rəhim, istər Eldar, istər İlkin özü çox fəal qoşurdular oyuna və yaxşı oyunu nümayiş etdirdilər və bir daha oyundan sonra əmin oldum ki, onları ikinci hissədə istifadə etməklə doğru qərar vermişdik. Sual var. Açığı hal-hazırda hər hansısa bir individual bir nəticə qarşımıza qoymaq zərərdən başqa bir şey olmayacaq. Təbii ki, çempionatımızda elə komandalar var ki, illa ki çempionluğu oynayırlar, amma biz əsas hədəfimiz mümkün qədər yüksək yerlər oradan mübarizə aparmaqdır. Yəni, təbii ki, qarşımıza rəhbərlik konferans ligasına düşmək qoyub, məqsəd odur. Bu 4-cü yerdə ola bilər, bu 3-cü yerdə ola bilər, bu 2-ci yerdə ola bilər, bu çempionluq da ola bilər, kuboku da qazana bilərsəm. Amma illa ki, bu günləri bizim futbolçularla öz aramızda hər hansısa bir, ki, illa ki biz 2 olmalıyıq və çempion olmalıyıq. Elə bir məqsəd yoxdur. Sırf məqsədimiz nədir? Hər oyuna köklənmək, hər oyuna hazırlaşmaq və mümkün qədərlə yüksək yerlər ondan mübarizə aparmaq. Hal-hazırda hədəfimiz odur.